Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 9-dur. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 9 buraxılışını Cavid Sadıqov təqdim edir. Salam, sabahınız xeyir. ASTV Xəbərin saat 9 olan buraxılışını təqdim edirik. Böyük qayıdış proqramı çərçivəsində işğaldan azad ərazilərə sakinlərin köçürülməsi davam edir. Bugün daha 25 ailə Füzuli şəhərinə köçüb. Abşeron rayonunda Bakı və Sumqayıt şəhərləri ərazisindəki yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış 106 nəfərdən ibarət növbəti köç karvanı paytaxtın Qaradağ rayonundan yola salınıb. Doğma yurda yola düşən Füzuli sakinləri hər tərəfli dövlət qayğısı ilə əhatə olunduqlarına görə dövlətimizin başçısına minnətdarlıqlar bildiriblər. İndiyənə qədər Füzuli şəhərində 308 ailənin, yəni 1106 nəfərin daimi məskunlaşması təmin edilib. Bu nəvəmi aparıram, orada oxutmağa, yaşatmağa, şəhidlərimizin sayəsində. Qazilərimizin sayəsində, igidlərimizin sayəsində, başda prezidentimizin olmaq şərti ilə İlham Əliyevin sayəsində. Heç adamın yuxusuna da gəlməz ki, belə bir şey görəcək. Elə belə günü görəcəyik, torpağa qayıdacaq. Bizim için ən uğurlu, ən xoşbəxt günündədir. Onda gələndə yoldaşımla gəlmişdim, yoldaşım rəhmətə gedib. Hamısı torpaq həsrəti çəkə-çəkə getdi. İndi də gəldim, oğlum vardı, sonra gəlinim, nəvələrim. Gələndə 16 yaşım olubdu, indi də 46 yaşım var, 45 yaşım var. Sevinirəm. Sağ olsun cənab prezident, sağ olsun qazilərimiz, Allah rəhmət eləsin şəhidlərimizə. Bundan ən gözəl nə ola bilər? Nə ola bilər bundan gözəl? Yəni, o vaxt gələndə hamı nə zülümlə gəlmişdi, nə müsibətlər vardı. İndi hamı sevinirik, sağ olsun bu tezliyə hamı üçün şəraitsat qurulub, indi də gedirik yanımıza. Bir sıra ölkələr əvvəlki kimi Qarabağla bağlı sabitliyi pozmağa çalışır. Bu barədə Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov Rusiya bir telekanalının efirində Moskva, Kreml, Putin proqramına müsahibəsində bildirib. O qeyd edib ki, Qərb ölkələri Cənubi Qafqazda Rusiya əleyhinə mübarizə aparır. Təxminən bəlkə də 3-4-5 il əvvəl bu mübarizə diplomatik maskalar altında aparılırdı. İndi isə həmin maskalar çoxdan atılıb və mübarizə açıq şəkildə niyyətlər gizlənilmədən aparılır. Stat. Həqiqətən bir sıra ölkələr əvvəlki kimi Qarabağla bağlı sabitliyi pozmağa çalışırlar. Bu da yeri gəlmişkən onunla nəticələndi ki, Azərbaycan tərəfi həmin ölkələrin hər hansı vasitəçilik roluna iddia etməsinin mümkünlüyünün bundan sonra çətin ola biləcəyini rəsmi şəkildə bəyan elədi. Çünki onlar artıq bu məsələdə bir tərəfli mövqe tutublar. Əlbəttə, bu cür bir tərəfli mövqe tutmaqla bundan sonra nəyəsə iddia eləmək həm qeyri-mümkün, həm də yersizdir. Statın sonu. İsrail və Həmas arasında əldə olunan girovların dəyişdirilməsi ilə bağlı razılaşma çərçivəsində ötən gün 3 dəyişmə prosesi baş tutub. İsrail həbsxanalarında olan 39 fələstinli qadın və uşaq azad edilib. Beynəlxalq Qırmızı Xaç Təşkilatının məlumatına görə 14 İsrailli və 3 əcnəbi girov təhvil verilib. Həmasın açıqlamasında isə 13 İsrailli, 3 Taylandlı və 1 Rus əsirin təhvil verildiyi qeyd edilib. Bundan əvvəl 26 İsrailli və 78 fələstinli girovun qarşılıqlı olaraq sərbəst buraxıldığı deyilirdi. Fələstinli Qızıl Aypara Cəmiyyətindən isə bildirilib ki, ötən gün Misir və Qəzza zolağı arasındakı Rəfah sərhəd keçid məntəqəsindən 50 yük maşınında humanitar yardımın qəbul edilməsi bildirilmişdi. Ərzaq, içməli su, tibbi ləvazimat və dərmanlarla dolu yardım fələstinlilərə paylanılacaq. Humanitar fasilənin 3-cü günündə Qəzzaya ümumilikdə 100 yük maşının göndərildiyi bildirilsə də, yardım göndərən ölkələrlə bağlı məlumat verilməyib. Bu arada İsrailin baş naziri Benjamin Netanyahu Qəzza zolağında təhlükəsizlik qüvvələri ilə görüşüb. Hərbçilərlə söhbətində baş nazir bildirib ki, İsraili heç nə dayandıra bilməz. Biz əminik ki, müharibənin bütün məqsədlərinə çatmaq üçün gücümüz, iradəmiz və əzmimiz var və bunu edəcəyik, Netanyahu belə deyib.
Xarici xəbərlərlə davam edirik. Yaxın şərqdəki gərginlikdən fərqli olaraq uzaq şərq ölkələri Asiyada əməkdaşlığın inkişafına çalışırlar. Bu məqsədlə Çin, Yaponiya və Cənubi Koreyanın xarici işlər nazirləri Busan şəhərində toplaşıblar. Nazirlər qonşu dövlətlərlə münasibətləri müzakirə ediblər. Çinin xarici işlər naziri Wang Yi bildirib ki, onlar regional və qlobal inkişafın irəliləməsi üçün daha progressiv və kompleks şəkildə fəaliyyət göstərməlidirlər. Yaponiyanın xarici siyasət idarəsinin rəhbəri Yoko Kamikawa isə beynəlxalq təhlükəsizliyin ciddi problemlərlə üzləşdiyi bir dövrdə üç tərəfli əməkdaşlığın regional sülhə töhfə verəcəyini deyib. Cənubi Koreyalı nazir Park Jin də ölkə başçılarının sammitin mümkün qədər tezləşdirilməsinə səy göstərəcəklərini ifadə edib. Hindistanda çirkli hava ekoloji tarazlığı pozub. Yeni Dehlidə tüstü və toz dumanı sakinlər arasında göz və boğaz qıcıqlanması şikayətlərini artırıb. Havanın keyfiyyət indeksi 330 səviyyəsində göstərilir ki, bu da insan sağlamlığı üçün təhlükəli hesab olunur. Adətən qış fəslində küləyin sürətinin azalması, nəqliyyat vasitələrinin sənaye obyektlərinin buraxdığı zərərli tullantılar və fermer təsərrüfatlarında məhsul yığımından sonra toplanmış zibillərin yandırılması şəhər havasını xeyli çirkləndirir. Mövsümi xarakter daşıyan ekoloji problem bu il daha qabarıq şəkildə hiss olunub. Qeyd eləyək ki, Yeni Dehli dünyanın ən çirkli paytaxtı sayılır. Rusiyanın Çelyabinsk şəhərində traktor zavodunda güclü yanğın baş verib. Hadisə ilə bağlı ilkin məlumatda bildirilib ki, zavodda transformator partlayıb. Hadisə nəticəsində xəsarət alan olmayıb, müəssisə normal rejimdə fəaliyyətini davam etdirəcək deyə zavoddan verilən açıqlamada qeyd olunub. İlkin ehtimala görə yanğına elektrik nəqliyyatında baş verən qısa qapanma səbəb olub. Ölkəmizdə baş verən xəbərlərlə davam edirik. Lirik rayonu Xanagah kəndi yaxınlığında mürəkkəb relyefli dağlıq ərazidə yanğın baş verib. Yanğında mühafizə qüvvələri əraziyə cəlb olunub. Havanın küləkli olmasına və relyefin mürəkkəbliyinə baxmayaraq, yanğın qısa müddətdə söndürülüb. Hadisə nəticəsində 1,5 hektar sahə yanıb. Meşə zolağı yanğından mühafizə olunub. Alovla mübarizədə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları, həmçinin Xanagah kənd sakinləri də iştirak ediblər. İsmayıllı rayonunun meşə ilə həmsərhəd qeyri-meşə fondu torpağında da yanğın baş verib. Bu barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyindən bildirilib. Qeyd olunub ki, Nazirliyin Meşələrin İnkişafı Xidmətinin yerli qurumları, Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları və kənd sakinləri hadisə ilə əlaqədar əraziyə cəlb olunub. Yanğın söndürülüb və alovun meşəyə keçməsinin qarşısı alınıb. Bu saat olan son xəbərlərimizi diqqətinizə çatdırdıq. Efirimizi Teleser verilişi davam etdirir. Buyurub izləyə bilərsiniz. Sağ olun. Sağ olun.